Bugünkü dərsimiz Edit Poly ilə poligonlar bir də elementlərdən ibarət olan dərsimiz olacaq. Biz artıq vertexləri, edgeləri, bir də borderləri keçmişik. Bugünkü dərsimiz poligondur. Seçək poligonumuzu, Edit Polygons bölməsinə baxacağıq. Başlayaq Insert Vertex-dən. Edgelərdə vertexlərimiz edgelər üzərinə əlavə olunurdu. Poligonlarda isə verteximiz poligon üzərində əlavə olunur. Əməliyyatı dayandırmaq üçün mouse'un sağ düyməsini basırıq və əməliyyatımız dayanır. Növbəti alətimiz Extrude'dur. Seçək bu iki poligonu və Extrude'un böyründə olan Settings düyməsini. Yəni Extrude'un ayarlarını açırıq. Belə bir menümüz açılır. Extrude'un 3 tipi var. Qrup şəklində, normallar şəklində, bir də poligon şəklində extrude olmalı. Extrude bizim poligonun ya içəriyə doğru, ya çölə doğru hündürlüyü verir. Mənfi rəqəmlər olanda içəriyə extrude olunur, müsbət isə çölə extrude olunur. Group Normals iki poligonun arasında olan məsafənin mərkəzini təyin edir və ona əsasən extrude olunur. Bu iki poligonun arasında olan məsafə ilə mərkəzini extrude edir. Növbəti Local Normals'dır. İki poligon normala əsasən extrude olunur. Normal nədir? Poligonumuzun iki tərəfi var. Çöl tərəfi, bir də iç tərəfi. Normal nədir? Deməli, poligonun çöl tərəfi daha parlaq görsənir. Rəngimiz daha açıq, daha parlaqdır. Poligonun iç tərəfi isə daha solğun və tünd qırmızı rəngdədir. Show Normals eləyək. Gördüyümüz kimi göy xəttlərlə hal-hazırda bizim normallar hansı tərəfə baxdığını göstərir. Poligonlarımızı flip etsək, görürük ki, normallar artıq içəri doğru baxır və Extrude'da normallara əsasən extrude olunanda normallar hara baxırsa ora extrude olunur. Seçək iki poligonumuzu. Extrude, Local Normals. Artıq biz bilirik ki, daha parlaq olan tərəf çöl tərəfdir poligonun və onun normalları, bu poligonun normalları bu tərəfə düz baxır, bu poligonun normalı isə bu tərəfə düz baxır. Və bu funksiyanı, yəni Extrude'un Local Normal tipini seçəndə poligonlarımız normala əsasən extrude olunur. Extrude'u nə qədər eləmək istəyiriksə rəqəmini yazırıq, 15 sm olsun. Bu extrude bizi qane edirsə, OK edirik. Əgər bir məsafə yazırıqsa 10, bu məsafədən sonra bizə 5 sm əlavə etmək lazımdırsa, bir də çıxıb təzədən girmirik bu funksiyaya, üstəgəl işarəsinə basırıq. Bundan qabaq extrude'umuzu hansı məsafəyə böyütmüşüksə, o məsafəni təkrarlayır. Sadəcə biz burada rəqəmimizi dəyişib 5 edirik və yenə də 10 əlavə eləmək istəyiriksə, üstəgəl basırıq. Sadəcə 5 yox, artıq 10 yazırıq və üstəgəl eləyirik. Əgər OK-dirsə, Yes-i basırıq, OK deyilsə X-i basırıq və son qalan əməliyyat nədirsə o qalacaq. Ən son əməliyyatımız bu olduğu üçün Extrude'umuz burada da qalır. Extrude'un sonuncu tipi, üçüncü tipi isə by poligondur. Yəni hər poligon özünə görə extrude olunur. Poligonumuzu seçirik və extrude edirik. Görürük ki, hər poligon ayrı-ayrılıqda extrude olunur. Növbəti alətimiz Bevel alətidir. O da extrude kimi poligonumuza hündürlük verir. Sadəcə əlavə olaraq poligona maştab da vermək olur. Seçək bu poligonlarımızı və Bevel'ın ayarlarını açırıq. Belə bir menümüz açılır. Burada da Extrude'da olduğu kimi həmçinin normallar var. Qrup şəklində, bir də by poligondur. Normalları seçək. Birinci bizim hündürlüyümüzdür, adi Extrude kimi. İkinci isə poligonumuzun maştabını çoxaldıb azalda bilirik. Burada da həmçinin 3 tip var. Qrup şəklində, normallarla, bir də by poligon. Hər poligon ayrı-ayrılıqda maştab olunur. Burada da üstəgəl işarəsini üzərinə klik edirik. Yeni poligonlar yaranır köhnə ayarlarla. Bunları sıfırlaya bilirik. Əks tərəfə maştab edə bilirik. Sonrakini sadəcə düz. Bir daha
və belə bir form əldə etmək olur. Növbəti əməliyyatımız outline-dır. By angle-la poligonlarımızı seçirik və shrink vasitəsilə kənar poligonları seçilmədən çıxardırıq. Outline seçilmiş poligonların kənarlarından kiçildib böyüdə bilir. Rəqəmlərimizi çoxaldıb azaldanda görürük ki, poligonlar kiçilir və böyüyür. Növbəti əməliyyatımız insert əməliyyatıdır. Insertin settingsini açırıq, ayarlarını açırıq. İki cür insert etmək olur. Insert nə edir? Poligonlarımızı, mən göstərdim, poligonlarımızı içəriyə doğru ramka şəklində yığır və yeni poligonlar yaradır. Poligonun içərisində yeni poligonlar yaranır. Outline sadəcə poligonları kənardan böyüdüb kiçildirdi. Insert isə ramka şəklində yeni poligonlar yaranır. Insertin iki tipi var. Qrup şəklində olanda bütün poligonlar bir yerdə insert olunur. Bizə nə qədər lazımdırsa. By poligon hər bir poligon ayrı-ayrılıqda insert olunur və belə bir ramkalar yaranır. Adətən insert qapı fasadlarında, ramkalarda tez-tez istifadə olunur. Seçirik bu poligonları. Insert. İçəriyə doğru OK. Biraz extrude veririk. Yenə də insert. OK. Bu ecdərimizə çanfer edə bilərik. Daha hamar və yumuşaq olsun deyənə. Sonra iç poligonları seçirik. Shrink edək və burada bevel. Masştabını biraz azaldaq. OK. Və belə bir manipulyasiyalarla insert, bevel və extrude'un hesabına belə bir mebel qapısı yaratmaq olur. Növbəti əməliyyatımız bridge əməliyyatıdır. Bridge əməliyyatı nə edir? Seçək bu iki poligonumuzu və bridge'in ayarlarına klik edirik. Bridge iki poligonumuzu birləşdirdi. İngilis dilinə tərcümədə də bridge körpüdür və iki poligon arasında körpü yarandı. Bridge'in ayarlarında birinci növbədə segment artırma olur. Körpümüzə segment artıra bilərik ki, bu hissədə nəsə dəyişiklik etsək, nə qədər lazımsa segment əlavə edə bilirik. İkinci taperdir. Artıq modifikator bölməmizdən bilirsiniz, taper nə işə yarayır. Və burada da gördüyümüz kimi taper həm şişirdir, həm də poligonlarımızı sıxır. Artıq belə bir maraqlı körpü yaranır. Bu əməliyyatın hesabına taperi sol, maksimal sağ və yaxud ortada edə bilirik. Bu əməliyyat isə twistdir. Bizim poligonlarımızı fırladır. Bu bridge əməliyyatın ayarları idi. Bridge əməliyyatı sadəcə iki poligonu birləşdirmir. Burada gördüyümüz bizim poligonların normalları çölə baxır. Daha parlaqdır bizim poligonlarımızın rəngi. Bunları bridge etdikdə bunlar bir-biri ilə bridge olunur və belə bir körpü yaranır. Amma əgər misal üçün bu poligon belə burada bir deşik açmaq istəyirik, amma içərisi boş qalmasın, içərisi dolu poligonlar olsun. Seçirik bu poligonumuzu və bunun əks tərəfində olan poligonu yenə də bridge edirik. Sadəcə bridge artıq iki üst tərəfdən olan poligonlarla yox, iç tərəfdə olan poligonlarla bridge olunur. Bridge edirik və görürük ki, belə bir deşik yaranır, amma poligonumuz davam eləyir. Çünki poligonun iç tərəfi ilə bridge olunub. Yeni Maxlarda isə Smart Extrude deyilən bir funksiya var. Onun üçün hər dəfə iki poligonu seçib bridge etməyə ehtiyac yoxdur. Smart Extrude necə işləyir? Əvvəl hər hansı bir obyekti digər obyektdən kəsmək üçün, yəni boolean əməliyyatlardan istifadə edirdik. İndi isə Smart Extrude var. Obyektimizi seçirik, poligonumuzu seçirik. Bu kolonda olan poligonları istəmirik. Bunları sadəcə seçib pozsaq belə bir açıq səth qalır.
və onu təzədən bağlamaq lazımdır poliqonlarla. Bu olmasın deyənə seçirik üst poliqonumuzu, klaviaturamızda shift düyməsini basıb saxlayırıq və tam axıra kimi çəkib görürük ki, poliqonlarımız silinir, amma içərisi dolu qalır. Bu əməliyyatı tam axıra kimi etməmək də olur. Shift-i basıb saxlayırıq. Məsələn, bura kimi aparmaq istəyirik. Sonra bu poliqonumuzu seçirik. Bura kimi aparmaq istəyirik. Nəinki silmək, əlavə də etmək olur. Yəni extrude funksiyası burada da işləyir. Shift-i basıb əlavə edə bilirik. Bu poliqonumuzu qaldıraq, belə fırladaq və bunu silmək üçün koordinat sistemlərimizi dəyişirik. Local qoyuruq. Shift düyməsini basıb saxlayırıq. Poliqonumuzu belə silmək olur. Bu Smart Extrude funksiyası bizim modelləmədə böyük bir köməyi olur, daha tez modelləmək olur. Artıq Smart Extrude funksiyası ilə biz istənilən fiquru kəsə bilirik. Bu poliqonlarımızı seçirik və bu plane-də həmən kəsintiləri yaradaq. Shift-i basıb saxlayırıq, poliqonlarımızı çəkirik və belə bir fiqur yaranır. Sonra artıq poliqonlarımızı silə bilirik. Bu poliqonumuza qalınlıq verə bilərik shell modifikatoru ilə və belə maraqlı bir panel yaratmaq olur istənilən formada. Növbəti əməliyyatımız demək olar tez-tez istifadə olunmayan əməliyyatdır. Hinge from edge. Poliqonumuz seçdiyimiz edge üzərindən 360 dərəcə dairəvi şəkildə fırlanır. Seçirik bu poliqonu. Ayarlarımızı açırıq və burada peak hinge var, yəni nəyin üzərindən döngə baş verəcək. Seçirik bu edge'imizi və poliqonumuzu uzadırıq. Görürük ki, poliqonumuz extrude olunur, amma hələ ki correct fırlanmır. Bunun üçün segmentlər əlavə etmək lazımdır. Segmentlər artırdıqca artıq bizim poliqonumuz dairəvi formanı almağa başladı. Edge'imizi dəyişə bilərik. Seçə bilərik bu edge'imizi və bu edge'imizin ətrafında bizim poliqonumuz dairəvi şəkildə fırlanır. Növbəti əməliyyatımız extrude, spline üzərindən extrude'dur. Bunun üçün extrude etmək istədiyimiz poliqonu seçirik və extrude along spline. Ayarlarını açırıq. Pick spline, spline'ımızı seçirik və görürük ki, poliqonumuz spline-la, yəni yol boyu uzanmağa başlayır. Segmentlərimizi çoxaldıqca formamız spline-ın formasına daha yaxın olur və beləcə istədiyimiz spline yolu ilə biz poliqonumuzu extrude edə bilirik. Və bununla belə bizim edit poligonsun menüsü bitdi. Artıq vertex, edge, border, poligon, onların ayarları, onların əməliyyatları ilə tanış olduq. Və sonda elementdir. Elementi də başa salım. Element nədir? Baxın, belə bir çaynikimiz var. Bu bir obyektdir. Heç bir qrupu yoxdur bunun. Bir obyektdir. Yalnız elementlərə keçəndə biz görürük ki, bizim bu obyektimiz 1, 2, 3 və 4 elementdən ibarət olan bir obyekt. Elementlər bir-birinə aid deyil, ayrı elementlərdir. Məsələn, seçək bizim poliqonumuzu. Hal-hazırda bütün poliqonlar, yəni vertexlər, poligon, edge fərq etməz, bir-birinə bağlıdır. Ona görə elementi seçəndə avtomatik olaraq bütün obyektimiz seçilir. Amma əgər edge'imizi seçək və bu tərəfdən də edge'i seçək. Biz bilirik ki, split funksiyası edge'lərimizi ayırır, iki fərqli edge edir və elementə keçəndə, elementimizi seçəndə bu artıq iki fərqli elementdir. Çünki split onları ayırdı, bunların bitişən yeri yoxdur, bunlar iki ayrı elementdir.
Elementimizin belə bir ayrıları yoxdur. Sadəcə normalları flip edə bilirik. Elementlərlə ən çox seçim edəndə, yəni hər hansı bir obyektimi, ərazini seçmək istəyiriksə, yəni elementlə daha tez seçmək olur. Edit poly'ni həm selection'ı, həm ayrı-ayrı vertex, edge, border, polygon, onların ayarlarına, onların əməliyyatlarına da baxdıq. Kanalımıza abunə olun, yeni dərslərimizi qaçırmayın və unutma dostum, uğura aparan yol ilk addımdan başlayır. Növbəti dərslərdə görüşərik.